Salam dəyərli izləyicilər. Dəyərli izləyicilər, 190 dənə birinci, ikinci qarına bax bu şeylər satılır dəyərli izləyicilər. Bəh, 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 baldır, bal, qardaş, bal. 190 dənədir dəyərli izləyicilər, 7 şişəklər. Buyurub baxa bilərsiniz. Ha, bunlar hamısı doğmamış şişəklərdir dəyərli izləyicilər. Maşallah, maşallah. Hissə-hissə də satılır, dəyərli izləyicilər, kom da satılır, fərq eləməz. Merhaba, bəh, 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 bəh. Dəyərli izləyicilər, bunlar kom da satılır, hissə-hissə də satılır. Fərqi yoxdur. Allah alana xeyir versin. Baldılar, bal. Vallahi baldılar, Allah alana xeyir versin. Gördüyünüz bak, bunlar hamısı hamşiyyəkdir. Allah alana xeyir versin. Bugün daha ayın, kardeş. 22-sidir. Bugün çəkilir.